bir insan için onun milli mensubiyeti onun gurur menbaidir. Ben hemşe fahretmişim. Bugün de fahrederim ki ben Azerbaycanlıyım. Salam hörmətli izləyicilər. Hamımıza məlumdur ki, 10 may 2024-cü il tarixdə Ulu Öndər Heydər Əliyevin ad günü qeyd olunur. Mən də zamanın bütün anlarında Ulu Öndər Heydər Əliyevin ad günlərini qeyd etmişəm və hətta onun ad gününü qeyd etmək üçün bacardığım qədər bir ziyalı olaraq, bir mətbuat işçisi olaraq hər il çalışmışam ki, onun ruhunu şad etmək üçün onun ünvanına xüsusi buraxılışlar hazırlamışam və ictimaiyyət arasında da yayımlama etmişəm. İndi hamımıza məlumdur ki, Ulu Öndər Heydər Əliyev cənabları çox böyük Azərbaycanımızın müstəqilliyi uğrunda, Azərbaycan xalqının xoşbəxtliyi uğrunda, Azərbaycanımızın sabitliyi və müstəqilliyin əbədi olması uğrunda bütün sahələr üzrə Ulu Öndər Heydər Əliyevin o təməlli siyasəti hər bir Azərbaycanlının xoşbəxtliyinə səbəb olan bir siyasət olub və zaman-zaman Ulu Öndər Heydər Əliyevin təməl qoyduğu siyasətin ardıcıl olaraq o böyük nəticələrini, xoşbəxtliyimizi təmin edən nəticələrini şahidi oluruq və bugünkü xoşbəxt günlərimiz də Ulu Öndər Heydər Əliyevin siyasəti, təməl qoyduğu siyasətin davamı olaraq gedir. Hesab edirəm ki, Ulu Öndər Heydər Əliyev cənablarının təməl daşı qoyduğu bu siyasət dünya durduğu qədər Azərbaycan xalqı böyük, xoşməramlı, uğurlu siyasətdən həmişə faydalanacaq, xoş günlərini yaşayacaqdır. İndi bu məqsədlə mən nəzərinizə çatdırmaq istəyirəm ki, Ulu Öndər Heydər Əliyevə qarşı olan məhəbbətim mənim ondan ibarət oldu ki, bizim hamımıza məlumdur ki, 93-cü ildə Azərbaycanımızın müstəqilliyi təhlükə altındaydı. Azərbaycanımızda parçalanma siyasət aparılırdı. Anarxiyaya baş alıb gedirdi. Vətəndaş qarşı durması, eləcə də bir tərəfdən erməni hərbi birləşmələri torpaqlarımızı işğal edirdi. Bu baxımdan, digər tərəfdən də ölkəmizdə səfalət baş alıb gedirdi. Aclıq, yoxsulluq, çətin bir durumda olan bir vaxtda Azərbaycanımızın taliyyə üçlü məsələsinin öhdəsinə götürə bilən elə bir barzarıqlı bir lider tapa bilmirdi Azərbaycan xalqı. Amma bu ümidlərin hamısını, bütün Azərbaycan xalqı bütün ümidlərini Ulu Öndər Heydər Əliyevin Azərbaycana qayıdışında gördü. Beləliklə, bütün Azərbaycan xalqı Ulu Öndər Heydər Əliyevə müraciət etdi. 91-lər dediyimiz Azərbaycan ziyalıları Ulu Öndər Heydər Əliyevə Azərbaycanımıza hakimiyyətə qayıdışına görə müraciət etdi. Bax, bu kimi, bu nöqteyi nəzərdən deyirəm ki, Ulu Öndər Heydər Əliyev cənabları yaxşı bilirdi ki, Azərbaycanımızda çox ağır taliyyə yüklü məsələsi var. Çox çətin vəziyyətdə durumda olan Azərbaycanımızın taliyyə yüklü məsələsini öz üzərinə götürmək üçün o öz həyatını təhlükə qarşısına qoyurdu. Xalqımızın yolunda, dövlətçiliyimizin yolunda öz həyatını təhlükə altında qoyurdu və o çətinlikləri qəbul edərək onun vətənpərvərliyi, onun uzaqgörənliyi, xalqına və dövlətimizə, Azərbaycanımıza olan böyük məhəbbəti, o böyük istək Ulu Öndər Heydər Əliyevə Azərbaycanımıza hakimiyyətə qayıdışına səbəb oldu. Həqiqətən də Ulu Öndər Heydər Əliyev Azərbaycanımıza qayıdış etdikdən sonra o nəinki hakimiyyətə bir axsaqqal kimi hakimiyyətdə fəaliyyət göstərdi, hamını bir araya gətirdi, vətəndaş qarşı durmadan xilas etdi, ölkəmizin sabitliyini təmin etdi, eləcə də atəşkəsə nail oldu. Bir sözlə Azərbaycanımızın səfalətdən çıxarılmasına, sabitliyimizin qorunmasına, bərpa olunmasında eləcə də Ulu Öndər Heydər Əliyev cənabları xüsusilə müstəqilliyimizin
qorunub saxlanmasında, əbədiləşdirməsi istiqamətində o öz iradəsini ortaya qoydu, öz bacarığını, sərbə bacarığını ortaya qoydu və bütün ömrünün özü dediyi kimi qalan hissəsində Azərbaycan xalqının xoşbəxtliyi naminə, Azərbaycan xalqının gələcəyi naminə həsr etdi. Öz ömrünü Azərbaycan xalqına bağışlayıram ifadəsi ilə yanaşdı bu məsələlərə. Bütün bu məsələlərin hamısında mən bir canlı şahid oldum, o dövrləri yaşadım. Mən özüm də düşünürdüm ki, Azərbaycanımızın taliyi necə ola biləcək? Yəni ki, düşdüyü o çətin durumdan xilas ola biləcəkmi? Bu cürlə, bu qədər məndə gərginlik bir Azərbaycanlı kimi. Ümumiyyətlə, Azərbaycanımızın gələcəyi çox dumanlı görünürdü, Azərbaycanımızın məhvi görünürdü. Bax, belə bir anda Ulu Öndər Heydər Əliyev cənabları Azərbaycanımızın xilaskarı oldu və Azərbaycan xalqının sürətli inkişaf yolunda, onun öz ifadəsidir, sabitlik və inkişaf, ölkəmizdə sabitliyi bərpa etdikdən sonra inkişaf yolunda o öz fəaliyyətini gündən günə sürətləndirdi və təməl qoyduğu Heydər Əliyev siyasəti biz zaman-zaman gördük ki, zamanın bütün anlarında ancaq və ancaq Azərbaycanımızın sürətli inkişafına, Azərbaycanımızın hətta ərazi bütövlüyünün təmin olunmasına, qələbə zirvəsinə gətirdi, çatdırdı və Heydər Əliyev siyasəti daimi olaraq Azərbaycan xalqına xoşbəxtlik yolunda irəliləməsi istiqamətində onun təməl daşı qoyduğu siyasət öz müsbət təsirlərini, böyük nəticələrini verməkdədir. Mən hesab edirəm ki, Ulu Öndər Heydər Əliyev cənabları o qədər uca zirvədə görünən bir insan oldu ki, Azərbaycan tarixində Azərbaycanımızın yox, dünyanın hər tərəfindən Ulu Öndər Heydər Əliyevin uca zirvəsini görmək mümkün oldu. Bax, beləliklə bizim hər bir azərbaycanlının borcudur ki, Ulu Öndər Heydər Əliyev cənablarının həmişə daim və daim onun ruhunu şad etsin. İndi hərə bir cür başarır o Ulu Öndərimizin ünvanında o diqqət və qayğısını çatdırması. Mən də bir mətbuat işçisi olaraq zamanın bütün anlarında mən Ulu Öndər Heydər Əliyevin bütün onun etdiyi böyük qayğıların, xidmətlərin dəyərləndirmişəm və dəyərləndirdiyimə görə də bir mətbuat işçisi olaraq onun ünvanına xüsusi buraxılışlar hazırlamışam ki, bu da mənim öz bacardığım qədər Ulu Öndərimizə olan diqqət, ehtiramın nəticəsidir. Nəzərinizə çatdırıram ki, Ulu Öndər Heydər Əliyev cənablarının mən siyasi fəaliyyətinə dəstək olmaq məqsədi ilə deməli, müstəqilliyimizin qarantı olan rəhbərimiz var. Səs gəzisi 29 iyun 1999-cu il və bu dövrdən bugünkü günə qədər mən Ulu Öndər Heydər Əliyevin ünvanına həmişə xoşməramlı fikirlərimi demişəm. Məqsəd ondan ibarət olub ki, bacardığımız qədər əgər Ulu Öndər Heydər Əliyev cənabları Azərbaycanımızı özümüzə qaytarıbsa, o təhlükə altında olan müstəqilliyimizi qoruyub və onu əsaslı şəkildə əbədiləşdirmə bacarığında oldusa və ona da nail oldusa və Azərbaycanımızın o çətin durumdan xilas edərək inkişaf yolunda, sürətli inkişaf yoluna gətirdi, çıxartdısa, bir sözlə Azərbaycanımızın xilasyarı olan Ulu Öndər Heydər Əliyevin ruhunu şad etmək üçün mən həmişə öz mövqeyimi ortaya qoyub Ulu Öndər Heydər Əliyevin cənablarının ruhunu şad etmək üçün və yaxud da ki, yaşadığı dövrdə də ona dəstək olmaq məqsədi üçün həmişə öz mövqeyimi açıqlamışam və o mövqeyimi açıqlamaq üçün bütün telekanallarda, Səs TV-də, İki Sahil TV-də, ümumiyyətlə, bir sözlə, bütün kanallarda mən canlı olaraq efirlərdə müsahibə vermişəm. O cümlədən internet kanallarında Səs TV və İki Sahil TV internet kanallarında mən daimi olaraq müsahibə vermişəm. O cümlədən son vaxtlarda da Aspermir TV özümün rəhbərlik etdiyim saytdə də yenə də öz mövqeyimi və öz xoşməramlı fikirlərimi Ulu Öndərin ünvanına demişəm və fəxr etmişəm ki, Azərbaycan xalqının
belə bir böyük tarixi bir şəxsiyyəti oldu. İndi mən sizə bu xüsusi buraxılışlardan təqdimat edəcəyim. Orada görəcəksiniz ki, indi mənim sıravı müəllim, mətbuat işçisi, amma bacardığım olub ki, ulu öndərimizin o böyük gördüyü Azərbaycan xalqına qarşı verdiyi o böyük töhfələri, qayğıları, xidmətləri ən azı dəyərləndirim və mövqeyimi açıqlayım. Amma şahid olacaqsınız ki, nəhəng dövlətlərin, o böyük dövlətlərin liderləri, siyasi xadimləri də ulu öndər Heydər Əliyev haqqında çox böyük dəyərli fikirlər səsləndirib və bununla da mən fəxr etmişəm ki, dünyanın inkişaf etmiş dövlətlərinin liderləri ulu öndər Heydər Əliyevə özlərindən də uca yerdə qiymət və dəyər vermişlər. Bu barədə indi mən bu hazırladığım keçmiş vaxtdan bu günə qədər hazırladığım xüsusi buraxılışlardan biraz nümunə üçün sizə göstərəcəm. Hesab edirəm ki, bu fəaliyyətimlə mən ulu öndər Heydər Əliyev cənablarının ruhunu şad etmiş oluram. Azərbaycan fermeri gəzisi də ulu öndər Heydər Əliyevin mən xüsusi buraxılışın. İndi burada çəkiliş deməli 5-12 tarix, may tarixində, yəni bu arada çap etdiyim Azərbaycan fermeri gəzisində 2002-ci il tarixində çap etmişəm xüsusi buraxılışda. Orada ulu öndər Heydər Əliyevin sadə zəhmət adamları ilə, dünya ölkələrinin liderləri ilə, görüşlərindən orada görüntülər yaratmışam və ulu öndər Heydər Əliyevin xalqa doğma olmasının, onun vətənpərvər, xalqını sevən bir insan olmasının, bax bu görüntülərdə elə siz də şahid olacaqsınız. Və burada mən qeyd etmək istəyirəm ki, ulu öndər Heydər Əliyev cənablarının 2002-ci ildə Fransa prezidenti Jacques Chirac'ın Azərbaycan prezidenti ulu öndər Heydər Əliyev haqqında dediklərindən bir neçə kəlmə demək istəyirəm. Heydər Əliyevin rəhbərliyi altında Azərbaycanı böyük gələcək gözləyir. Bu ifadəni səsləndirən Jacques Chirac, Fransa prezidenti. Eləcə də Bill Clinton, ABŞ-ın keçmiş prezidenti. Prezident Heydər Əliyevin rəhbərliyi altında Azərbaycan milli müstəqillik yolunda böyük nailiyyətlər qazanmışdır. Və digərləri də bax bu qaydada, yəni ki, mən buna çox fəxr edirəm, sevinirəm ki, dünyanın böyük nüfuslu dövlətlərinin liderləri ulu öndər Heydər Əliyev cənabları haqqında o xoş sözlərini, ifadələrini səsləndirmişlər. Məsələn, ulu öndər Heydər Əliyevin xalqa yaxın olmağı, doğma olması, səmimi olması, kənd təsərrüfatı sahəsindəki fəaliyyətlərindən bir sözlə Azərbaycanımızın iqtisadiyyatını və iqtisadiyyatını artırmaq üçün bütün sahələr üzrə olduğu kimi kənd təsərrüfatı sahəsində də yüksək səviyyədə diqqət verməsinin biz şahidi olmuşuq. 2003-cü il tarixdə xoş gələcəyimiz Heydər Əliyev yolundadır. Mövsizlə mən bu xüsusi buraxılışı hazırlamışam və burada da görürsünüz ki, ulu öndər Heydər Əliyevin yenə də Azərbaycanımızın hər bir iş adamına yaxın, sadə, cəmiyyət arasında və yaxud da ki, xalqını sevən, vətənini sevən, bu kimi onda olan o keyfiyyətlər hər bir zaman o görüntülərdə öz təsdiqini tapır. Burada mənim bir diqqətimi çəkir, Ağbilçək ananın duası. Cənab Prezident ulu öndər Heydər Əliyevin ünvanına etdiyi duadır. Mən o vaxt müsahibə alan zaman, bax bu xanım Cəllabad rayonunun 3 dəfə kənd sakinidir. Mən xahiş etdi ki, mən ulu öndər Heydər Əliyevə dua etmək istəyirəm, o görüntünü bu xüsusi buraxışa qeyd etkinən. Onu da mən burada qeyd edirəm. Bir sözlə davam edirik bu xüsusi buraxışlarımızdan. Heydər Əliyev 84, deməli 10 may 2007-ci il tarixdə. Görürsünüz, bax bu xüsusi buraxışda da yenə də
Ulu Öndər Heydər Əliyev cənablarının şəxsiyyəti, onun səviyyəsi, onun mədəniyyəti bütün sahələrdə nümunə ola bilən, nümunə göstərən bir şəxsiyyət kimi onun bütün davranışlarında, rəftarlığında biz ancaq və ancaq ulu öndərimizdən nümunələr götürməyi özümüzə bir məktəb kimi qəbul etdik. Ulu Öndər Heydər Əliyev cənabları fəaliyyəti dövründə, bax, özünüz görürsünüz, bunların hamısı Ulu Öndər Heydər Əliyevin fəaliyyətləridir. Xarici dövlətlərdə, cəmiyyət arasında, iş başında, Fransa, Amerika dövlətinin prezidenti ilə bir arada, Rusiya prezidenti ilə bir arada və bunların hər biri onun haqqında xoş sözlər və ifadələr deməsi. Xüsusilə bu məsələyə gəlirəm. Heydər baba, xalqı bu bəladan qurtar. Bunu mən də deyirdim o vaxtı ki, bu xalqı kim bu bəladan xilas edə biləcək? Xəstə Azərbaycan sizin əlinizlə şəfa tapacaq. Bunu Azərbaycan xalqı deyirdi. Azərbaycan xalqı Ulu Öndər Heydər Əliyev cənablarının elə bir ki, ona güvəndilər, sığındılar. O elə bir iradə sütunu idi ki, bütün Azərbaycanımızın problemləri həmin o iradə sütunundan aslandı və o çətin bəlalardan xilas oldu. Biz bunların hamısının bir-bir şahidi olduğunu dövranlardır ki, gözümün şahidiyəm. Gördüyünüz kimi, sahibkarlığın inkişafı ilə bağlı fəaliyyəti, bax, bunların hamısı Ulu Öndər Heydər Əliyev cənablarının Azərbaycan xalqına, Azərbaycan dövlətinə verdiyi töhfələrdir. Hörmətli izləyicilər, bir məsələyə diqqət yetirmək istəyirəm ki, Ulu Öndər Heydər Əliyev cənablarının Azərbaycanımızın müstəqilliyi dövründə, Azərbaycanımıza qarşı olan o təzyiqlər, 20 yanvar kimi hadisənin baş verməsində o böyük Rusiya Federasiyasında o öz sözünü deyən bir tarixi şəxsiyyət oldu. Kimə görə o həyatını orada da təhlükə altında qoyurdu? Azərbaycan xalqına görə, Azərbaycançılıq siyasətin müdafiə etdiyinə görə, Azərbaycan xalqına qarşı olan o istək və məhəbbətə görə, Ulu Öndər Heydər Əliyevin anba-an onun Azərbaycan xalqının yolunda həyatının təhlükə altında olmasının biz şahidi olmuşuq və ona görə də mən Ulu Öndər Heydər Əliyev və ümumilikdə o varlığa mən həmişə özümü borclu bilirəm. Və hesab edirəm ki, əbədi yaşar Ulu Öndər Heydər Əliyev cənabları hər bir Azərbaycanlının olduğu kimi mənim də qəlbimdə, ürəyimdə Ulu Öndər Heydər Əliyev həmişə yaşayıb və yaşayacaqdır. O anda mən belə bir başlıqda xüsusi buraxılış hazırladım. Tarixin ən böyük Azərbaycanlısı. Bu 2008-ci ildə bu xüsusi buraxılışı hazırlamışam, onu mayda. Bu xüsusi buraxılışda da yenə də maraq doğuran, yenə də görürsünüz, dünyanın inkişaf etmiş dövlətlərinin, liderlərinin dedikləri ifadələri hamısının hər biri ayrı-ayrılıqda, bax, bura mən dərc etmişəm. Maraqlısı o idi ki, Ulu Öndər Heydər Əliyev cənabları necə Azərbaycan xalqının yanında uca bir zirvədə dayanmış böyük tarixi bir şəxsiyyət olduğu kimi də, dəyərləndirildiyi kimi də, dünya ölkələrinin də liderləri Ulu Öndər Heydər Əliyevin tarixi və ucadan uca olan bir şəxsiyyət kimi qeyd etmişlər. Və o həmişə Ulu Öndər Heydər Əliyev cənabları qeyd etmişdi ki, mən hər bir insanın milli mənsubiyyəti onun qürur mənbəyidir. Mən həmişə fəxr etmişəm və bu gün də fəxr edirəm ki, mən Azərbaycanlıyam. Hörmətli izləyicilər, diqqət edin, keçmiş SSR dövlətinin, Dövlət Plan Komitəsinin sədri, deməli, keçmiş SSR Dövlət Plan Komitəsinin sədri Nikolay Baypaqov gör nə demişdir. Mən Azərbaycanı, Azərbaycan xalqını
Heydər Əliyev qədər sevən ikinci adam tanımıram. Hörmətli izləyicilər, görün, o böyük SSRİ dövlətinin aparıcı liderlərindən biri olan və Ulu Öndər Heydər Əliyevlə bir arada işləyən bir insan olduğuna görə və Ulu Öndər Heydər Əliyevin Azərbaycan xalqına qarşı, Azərbaycanımıza qarşı onda olan o böyük məhəbbəti, istəyi, hansı ki, SSRİ deyilən bir dövlətin mühüm, yəni o dövlətin nümayəndəsi Ulu Öndər Heydər Əliyev haqqında, bax, bu cür xoşməralı fikirlər səsləndirmişdi. Bura qədər Ulu Öndər Heydər Əliyevin Azərbaycan xalqına, Azərbaycan dövlətçiliyinə məhəbbətin biz həmişə hiss etmişik və bizim də borcumuz odur ki, belə bir tarixi şəxsiyyətin ünvanında biz də öz şöhrətimizi tapa bilərik. Biz Ulu Öndər Heydər Əliyev cənabları azərbaycanlı olması ilə dünya ölkələri arasında öz uzaqlığın göstərməsi ilə bütün Azərbaycan xalqına o şöhrət gətirmiş bir tarixi şəxsiyyət olmuşdur. Buna görə də mən həmişə bu gün də özümə borc bilirəm ki, mən Ulu Öndər Heydər Əliyev cənablarının Azərbaycan xalqına etdiyi o böyük tarixi xidmətlərini mütləq və mütləq yada salım və onun ünvanına xoşməramlı fikirlərimi çatdırım. Mən bu xüsusi buraxılışda bir məqama gəlirəm. Bütün əksər müsahibələrimdə qeyd etmişəm. Bax, burada Ulu Öndər Heydər Əliyev, İlham Əliyev, Mehriban xanım Əliyeva, Ulu Öndər Heydər Əliyevin mən həmişə demişəm ki, bugün bizim Prezident İlham Əliyevə, Vitse Prezident Mehriban xanıma böyük ehtiyacımız var. Çünki onlar Ulu Öndər Heydər Əliyevin o zəngin təcrübəsindən, onun uzaq görən siyasətindən, o böyük iradəsi, onun o böyük bazarlığın bu kimi prosesləri, bu kimi siyasətləri də onlar Ulu Öndər Heydər Əliyev siyasi kursun tam mənimsəmiş insanlardır. Bunlardan biz istifadə edə bilərik, bunlardan faydalana bilərik və bunların ətrafında yumruq kimi birləşməyimizlə biz Azərbaycanımızı dünya ölkələrində lider dövlət səviyyəsinə qaldırmaq imkanı əldə edə bilərik və eləcə də Azərbaycanımızın sürətli inkişafına və daimi qələbə olmasının şahidi olarıq. Bir sözlə, biz Ulu Öndər Heydər Əliyev cənablarının Azərbaycan xalqına etdiyi böyük xidmətləri, qayğıları dəyərləndirərək həmişə onu qəlbimizdə yaşatmalıyıq və onun ünvanına xoş sözlərimizi deməklə onun ruhunu şad etmiş oluruq. Azərbaycan xalqı ona görə xoşbəxtdir ki, bugün Ulu Öndər Heydər Əliyevin layiqli davamçıları var ki, bu davamçılar Azərbaycanımızı sürətli inkişafa, sabitliyinin qorunub saxlanmasına, müstəqilliyimizin davamlı şəkildə qorunub, davamlı şəkildə saxlanmasına nail ola bilən, eləcə də ölkəmizin ərazi bütövlüyünü təmin edən, qələbə zirvəsinə qaldıra bilən bizim liderimiz var ki, o da cənab Prezident İlham Əliyevdir. Mən 2008-ci ildə cənab Prezidentimiz İlham Əliyev haqqında da belə bir xüsusi buraxılış hazırladım. Xoşbəxt gələcəyimizin təminatçısı. Belə bir ifadə ilə, cümlə ilə biz bu səhifənin açılışını etmişik və bu dediklərimiz də artıq bugün öz həyatda öz təsdiqini tapır. Həqiqətən də Azərbaycan xalqı xoşbəxt xalqdır ki, bugünkü gündə xoşbəxt günlərini yaşayır. Hal-hazırda bizim dövlətimizin vaxtı ilə 30 ildən artıq olan, işğal altında olan torpaqlarımız işğaldan azad olunub, qələbə zirvəsinə çatmışıq. Dünya ölkələri arasında Azərbaycanımız, Azərbaycan xalqı, qəhrəman xalq kimi dəyərini alıb, Azərbaycan dövləti, Azərbaycan xalqı, dünya ölkələri arasında Azərbaycan dövləti öz sözünü deyən bir dövlət kimi öz nüfusunu o səviyyəyə çatdıra bilib, eləcə də davamlı şəkildə bizim xoşbəxtliyimizi təmin edən siyasət Ulu Öndər Heydər Əliyev siyasətindədir deyirəm və bu siyasətin layiqli davamcılarına biz dəstək olmaqla xoşbəxt gələcəyimizi tam təmin etmiş olacaq inşallah. İstəyərdim ki, bu xüsusi buraxılışdan da biraz görüntülər verim. Cənab Prezidentimizin 2008-ci ildə
deməli mən ulu öndər cənab prezident İlham Əliyev haqqında xüsusi buraxılışı verdim. Onun birinci 5 illik hakimiyyəti dövründə onun əldə etdiyi nailiyyətlər, bacarığı, iradəsi, cəsarəti, ümumiyyətlə onun Azərbaycan xalqına, Azərbaycan dövlətinə verdiyi o böyük töhfələrin şahidi olduğuma görə mən onun da ünvanına belə bir xüsusi buraxılış verdim, hazırladım. O xüsusi buraxılış ki, onun əməyi, zəhməti həmin bu bizim bu qəzetimizdə öz əksini tapır və eləcə də cənab prezident İlham Əliyevin çox bir maraqlı bir fikrini də mən burada səsləndirirəm ki, hələ 2008-ci ildə dediyi ifadələr ondan da qabaq olan fikirləri idi ki, mən bura qeyd etmişəm. Dağlıq Qarabağ məsələsində heç bir güləşdə gedilməyəcəkdir. Cənab prezidentimizin bu dediyi ifadələr, özünüz görürsünüz, 15 il bundan qabaq, 16 il bundan qabaq dediyi ifadələr bugün öz təsdiqini tapdı. Hamımız bilirik ki, Qarabağ torpaqlarında vaxtı ilə muxtariyyət var idi, nə var idi, nə var idi. Cənab prezidentimiz necə demişdisə, o vədinə də əməl etdi. Heç bir muxtariyyətdən söhbət getmədi. Azərbaycan dövləti tam ərazi bütövlüyünü artıq təmin edib, ərazi bütövlüyünü təmin etməklə bərabər onu qoruyub saxlaya bilib və cənab prezidentimizin böyük fədakar əməyi nəticəsində, zəhməti nəticəsində hal-hazırda 20%-dən artıq işğal olunmuş torpaqlarımızda yenidən quruculuq abadlıq işləri gedir, böyük həyat səviyyəsi yaradılır və oradan vaxtı ilə məcburi köçkün olan vətəndaşlar hal-hazırda onlar dedə-baba yurdlarına qayıdırlar. Bax, bütün Azərbaycan xalqı da o məcburi köçkünlər öz dedə-baba yurduna gedib orada sevindikləri səviyyəsində bütün Azərbaycan xalqı da sevinir. Bu məsələ nail oldu cənab prezidentimizin böyük iradəsi, bacarığı, onun uzaq görən siyasəti, ölkəmizin daxili və xarici siyasəti, eləcə də güclü ordumuzun səyi, eləcə də Azərbaycan xalqının birliyi, ordumuz, Azərbaycan xalqı və cənab prezidentimizin o böyük sərkərdəmizin iradəsi, gücü, bacarığı və bir arada dəmir yumruq siyasəti olaraq bax, bu böyüklükdə nailiyyətə, qələbəyə gəldik, çatdıq. Biz bu xoşbəxtliyi, bu maqamı heç vaxt unutmamalıyıq, yaşatmalıyıq və yaşatmaq üçün də indi hal-hazırda cənab prezidentimiz İlham Əliyevin belə bir kəlamı var. Mənim xalqımın mənə qarşı ən böyük diqqət və qayğısı onların mənə qarşı olan münasibətidir. Əlbəttə ki, biz cənab prezidentimizin bu böyük səy və xidmətlərinə sağ ol deməliyik, onu deməyi bacarmalıyıq və ona dəstək olmalıyıq, onun ətrafında olmalıyıq ki, bizim bundan da sonrakı dövrlərdə sürətli inkişafımız, böyük qələbəmiz davamlı şəkildə həyatda yaşaya bilsin. Sağ olun, diqqətinizə görə. Təşəkkür edirəm. Arzu edirəm ki, sizlə birlikdə gedək Şuşaya. Gedəcəyik. İnanın ki, gedəcəyik. Şuşa Azərbaycanın gözüdür. Hər bir azərbaycanlı üçün bu iftixar bir nöqtəsidir. Şuşa bizim mədəniyyətimizin, tariximizin rəmzidir. Şuşa hamı üçün əzizdir. Amma tək Şuşa yox. Laçın dağları da belə əzizdir. Heç vaxt biz Laçınsız yaşaya bilməliyik. Ağdam kimi gözəl bir şəhər, Füzuli, Cəbrayil, Zəngilan, Qubadlı, Kəlbəcərin o bulaqları, Kəlbəcərin o isti susu, biz onlarsız yaşaya bilməliyik, təsəvvür edə bilməliyik. Xoşbəxt adamam ki, ata vəsiyyətini yerinə yetirdim. Şuşanı azad etdim. Bu böyük qələbədir. Bəşərlərimizin, ulu öndərin ruhu şaddır bugün. Gözün aydın olsun Azərbaycan.
Gözün aydın olsun dünya Azərbaycanları. Əziz Şuşa, sən azadsan. Əziz Şuşa, biz qayıtmışıq. Əziz Şuşa, biz səni dirçəldəcəyik. Şuşa bizimdir. Qarabağ bizimdir. Qarabağ Azərbaycandır.